Azərbaycana səfəri ərəfəsi bir sıra araşdırmalar aparan İngiltərənin Newcastle Universitetinin iqtisadçı alimi Robert Newberry deyir ki, bu ölkənin çox güclü potensialı var və artıq ixrac sahəsində də bir çox yeniliklərə imza atıb. Biz Azərbaycanın ixrac sahəsindəki fəaliyyətini müzakirə etdik. Çox nikbin nəticələrini şahid olduq. Ümumiyyətlə, Azərbaycanın fauna və florası çox zəngindir. Mən orqanik ərzaq istehsalı üzrə mütəxəssisəm və bu sahədə ölkəmin böyük təcrübəsi var. Orqanik qida istehsalının inkişaf etdirilməsində Azərbaycan da çox maraqlıdır və apardığım araşdırmalar göstərir ki, Azərbaycanın bu sahədə çox böyük imkanlar var. İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin ixracın təşviqi proqramları və onların kiçik və orta sahibkarlığın inkişafına təsiri adlı seminarda da İngiltərə təcrübəsindən danışıldı. Azərbaycanın dünya təcrübəsinə də hər zaman önəm verdiyi bildirildi. Çünki nəticədə bir məqsəd var, Azərbaycan iqtisadiyyatını daha da inkişaf etdirmək. Tədbirdə Azexport portalının və rəqəmsal ticarət qovşağının sahibkarlara yaratdığı imkanlardan da danışıldı. Almaz Mahmudzadə, Dadaşov, Xəbərlər.